Hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərim. Bu gün sizə möhtəşəm iki yanaşı ev təqdim edəcəm. Dəyərli izləyicilərimiz, 3 ədəd idi. Artıq biri satılıb, bu ikisi qalır. Həyətlərinə rahat şəkildə avtomobil daxil olur. Kupçalıdır, qoşa daşdan inşa olunub, mərtəbə arası monat beton, birinci mərtəbə monat beton, birinci mərtəbə ümumilikdə istipoldan təchiz olunub. Qapısına kimi asfaltdır, baxın dəyərli izləyicilər, qapıya kimi asfaltdır və məktəbə, marketlərə, marşruta yaxın ərazidir. Həqiqətən gözəl bir ərazidir, hündür ərazidir. Yolda trapına kimi qoyub ki, yəni bu da üstünlüklərdən biri. Bütün sayğaclar var. Baxın dəyərli izləyicilər, sayğaclar hər birisi var. Daxil olan əsas bu evin təqdimatına birbaşa avtomobil həyət yanı sahəsinə daxil olur. Evin yan tərəfinə keçmək olur. Üz görünüşünü bir daha göstərim. Möhtəşəm üz görünüşü var. Səliqəli təmirdir. Ən əsas yerləşmə yeri, qiyməti münasibdir. Hündür zirzəmisi var. Evin yan tərəfinə bax, rahat şəkildə hərəkət etmək olur və kombi içində bu hissədə yer ayrılıb. Marşruta dediyim kimi məktəbə yaxın ərazidir, kupçalıdır, dövlət ipotekasına yararlıdır. Çıl çıraqlarına kimi hər birisi quraşdırılıb. Daxil olub evimizin iç sahəsini təqdimatına. Bax, çox müştərilərin istədiyi giriş hissəsinin geniş olmağı, dəhliz hissəsinin geniş olmağı, ümumilikdə mərtəbənin döşəməsi istipoldan təchiz olunub. Pilləkənlərin alt hissəsində üstünlüklərdən biri ki, bu da qardırob yığırsınız, istifadə üçün yararlıdır. Burada yerləşir qonaq otağı. Baxın, belə bir qonaq otağı var. İki vitraj pəncərə həyət yanı sahəsinə baxır. Çıl çıraqlarına kimi, fiqurlarına kimi hər birisi işlənilib. İstipolun xəttləri bu hissəyə yığılıb. Burada yerləşir sanitar qovşağı. Hörmətli izləyicilərimiz, sanitar qovşağı çox geniş. Deməli, 1,20, 22, 40, 40 sant, 2,80 uzunluğunda 1,50 enində sanitar qovşağı var. Rahat şəkildə də ki, bu sanitar qovşağı aksesuarların yerləşdirilmək olacaq. Burada mətbəxdir. Az öncə göstərdiyim həyət yanı sahəsinə baxır. Bütün kommunallarda mətbəx də mövcuddur. Ən əsas da evdə üstünlüklərdən biri odur ki, aynaların hər birisinin qarşısı açıqdır, özünüz də şahid olursunuz. Qalxıram evimizin ikinci mərtəbəsi təqdimatına. Ümumilikdə 4 otaqdan ibarətdir. İkinci mərtəbədə yerləşir 3 yataq otağı, sanitar qovşağı və eyvana çıxışı var. Pilləkənlər də beton pilləkənlərdir, üzü mərmər daşlardan üzlənilib. Bu hissədə yerləşir yataq otağından birincisi. Burada sanitar qovşağı eyni birinci mərtəbədə kimi eyni razmerdədir, ölçüdədir. Burada yerləşir digər yataq otağı və sonda bu yataq otağını göstərirəm ki, eyvana çıxışı var. Hər bir otağın çılçıraqlarına kimi hər birisi bəzədilib. İlkin qiymət olaraq 110 min manata təklif olunur. Real müştərilərdən qiymətdə razılaşmaq olacaq. Gəlib evə baxış keçirmək üçün 051 635 17 97 nömrəmizlə əlaqə saxlayıb daha yaxından tanış ola bilərsiniz və digər suallarınızı da ünvanlaya bilərsiniz. İzlədiyiniz üçün bir daha hər birinizə təşəkkür edirəm. Kanalımıza abunə olmayı, bəyənməyi unutmayın.